əyləşənlər ayaq üstə qalır, ayaq üstə olanlar təkrar əyləşir və 15 dəqiqə, növbəti 15 dəqiqədən sonra vestibulyar aparatın yəni inkişafı üçün yenidən idman hərəkətləri etməyə başlayırlar. Dostlarımı gördüm, müəllimimi gördüm, çox sevindim. Evdə telefonla dərs keçməkdən çox burada dərs keçmək istəyirəm. Mənim bu sinifdə dostlarımla dərs keçmək xoşuma gəlir. Mən dərs şeyləyənə qədər, eləyənə qədər idman eləməyi çox sevirəm. Mən bu müəllimi çox sevirəm.